Cəlilabadda da yol nəqliyyat hadisəsi baş verib. Cəlilabad yardımlı avtomobil yolunun Pərdi kəndi ərazisindən keçən hissəsində qumla dolu olan ağır tonnajlı yük maşını hərəkətdə olarkən anidən idarə etməni itirib və maşın yolun kənarına aşıb. Hadisə nəticəsində sürücü müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Faktlarla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırmalar aparılır.